Salam, hörmətli kanalınız izləyicilərimiz. Mən sizə bu günləri Xırdalan da Heydər Əliyev prospektinin yolun tam yanında yerləşən 6 mərtəbəli binanın 10-cu mərtəbəsində 87 kvadratdan ibarət olan mənzil təqdim edəcəm. Bura gördüyünüz kimi mənzilimizin giriş qapısıdır. Və giriş hissəsini görürük. Bu istiqamətdə giriş hissəsidir gördüyünüz kimi. İkinəvətdən başlayıb Birinci otağımızı sizə təqdim edək. Mənzilimiz çox gözəl, səliqəli təmir olunub. 87 kvadratdır. 2 otaqdan 3 otağa düzəlib. Bura birinci yataq otağıdır. Yataq otağından eyvana çıxışı var və kombi sistemi səkilib. Bina yaşayışlı binadan ibarətdir. Qaz, su, işıq daimidir. En əsas olan sənəd çıxarışdan ibarətdir. Gördüyünüz kimi qaz sayğacı və kombi aparatı yeridir. Elə bir bayraqı var. Burada birinci otağımız. Bina tam yaşayışlı binadır. Şəhərə gedən marshrutda binanın qarşısından hərəkət edir. Burada solda yerləşir. İkinci yataq otağı. burda da 4.5. El qonudur. Burda da necəsiz istifadə edə bilərsiz. Ütükləmək üçün digər olsa belə şalığ yığmaq üçün. Yəni tam şəkildə təminlidir. Aşağıçı vid kvadrat 2 otaqdan 3 otağa düzəlib sənəd çıxarışıdır. 16 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Burda isə qonaq otağımızdır. Qonaq otağa yerləşir. Qonaq otağı və qoshxanağətində burda mətbəx. Burda xəyirdir, hazırdır. Olsa siz evinizi, mülkünüzü satmaq istəsəniz, elektron nömrə ilə əlaqə saxlayırsınız, evinizi, mülkünüzü satmaqda sizə yardımçı ola bilərik. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Burda da istədiyiniz qədər burda şkaf yığmaq üçün yer var və burda